maşallah. Hoş geldiniz, sefa getirdiniz. Akşamınız hayır olsun. Çok değerli tamaşaçılarımız, Zahid Bey buyurun yanıma, buradan böyle bakak köşen köşen salamlayak tamaşaçılarımızı. Zahid Qubadlı qonağımızdı, ilk ifada onun nefesinden, onun üreğinden süzüldü geldi ekranlarınızdan ta evinize kadar. Bugün bu akşam da yine qonağınızıq, yeni haftanın yeni günü bol enerjili, hayırlı, uğurlu, ruzlu, bereketli olsun size. Necəsiz? Sizi gördüm, bu da əla oldum, valla. Çok teşekkür ederim, hoş geldiniz. Çok sağ olun, ben tamaşaçılarımı salamlayıram, sizi salamlayıram, hemşire kimi gözelsiniz. Teşekkür Allah ederim. Allah sizi hemşire var eləsin. Bu günlerim, yani ATV kanalının rehberliğin çok sağ ol deyirəm ki, həm bu cürə işler var burada, səhnəmlə birinci kadar da oldum burada. Bəli, bəli, əvvəlki verilişimizde olmuşum. Əvvəlcində olmuşum, yeni vaxt olmamışım. Çok yüksek səviyyədə. Onu da qeyd edelim ki, insan ailəsiyle, yaxınlarla oturup seyir edə bilir. Çok teşekkür ederim. Minnettarım, sizin kimi değerli dostumuzdan bu sözleri eşitmek hoşdur. Zahid Bey, hamımızın çok güzel tanıdığı, işini, sənətini sevən ve həmişə də öz işinin başında, sakitcə, öz sənətinin yolunda, cığırında irəliyən insanlardan doğrular arzuluruq size. Ve bugün Zahid Bey için elə-belə gün değil, çok özel gündür. Çünkü bugün doğum gününü 7 canlıyla qeyd edəcək. Afiq müəllim, bir doğum günü bağınızı ver gəl. Çok teşekkür ederim, hoş avukatlar ve Afiq Bey yine de öz yerindedir bizim musikçilerimiz. Bilirsiniz ki, her zaman işinin peşekarlarıyla çalışırıq. Bu arada dedim, doğum günü mahnısı çalar Zahid için. Bu oldu, evi yok. Birazdan onu da eləyərik. Hamınız yaxşısınız. Maşallah, günü gündən də özlərinə maya koyarlar. Kim nəsə bəhsə-bəhsə girsiniz siz. Bəli, bizim verişimizde böyle olmadı. Baxın, geyimlerimiz de bugün uyğun gəlir. Qırmızı qalıstıklar, qırmızı köynəyim. Nə bilim valla. Çok teşekkür ederim her birinize. Öncelikle siz de yerlerinizi almışsınız. Her şey yolundadırsa biz devam edelim. Bugün çok aziz ve özel qonaqlarımız var. Bu arada Zahid Bey'e sürprizimiz var. Çok maraqlıdır bu sürpriz. Bu menden başka, bir de komandamızı bir nəfərdən başka hiç kim bilmir bu sürprizi. İnşallah ki alınacak, olacak. Bunu da bizden size bir hediye olacak. Ve ben istedim ki, davet edim növbəti qonağımızı. Hamımızın sevimlisi, sənətini çok sevdiğimiz, çok değer verdiğimiz, səsi, avazı özünə məxsus. Her zaman, belə deyik de, səhnə mədəniyyətini, səhnə tərzini koruyup saxlayan pedagog. Azərbaycan Respublikasının əməkdar artisti. Zakir Əliyev de qonağımızı hoş gəlib, səfa gətirib. Sen bu beyin, bu gelinin hoşbəxt elə yaradan. Sen bu beyin, bu gelinin hoşbəxt elə yaradan. Dərgahına qış tuturam. Hoşbəxt elə ey yarada, sən bu bəyi, bu gəlini, hoşbəxt elə ey yarada. Müzik
şekerdin, ben oğuldum. Hanım kızdı, er oğuldum. Birbirin öten doğuldum. Birbirin öten doğuldum. Yok bular atay yaradan, yok bular atay yaradan. Sen bu beyi, bu gelini hoşbəxt elə, ey yaradan. Sen bu beyi, bu gelini hoşbəxt elə. Allah. O bey, o gəlin kimdirsə Allah Taala'ları xoşbəxt eləsin. Mikrofonum var. Ay maşallah. Yox, mikrofon axtarıram. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Biz izləyən bütün televiziya tamaşaçıları, bütün dünyada yaşayan soydaşlarımızı hamısını salamlayıram. Eşq olsun deyirəm. Əhval-ruhiyyəz yaxşı olsun və gözəl musiqiçilərimizə eşq olsun. Afiq qardaşım başda olmaqla. Varlasın deyirəm və bu gün bir əlamətdar bir gündür. Ona görə də belə elə o nə tərdim dualarla gəldim. Ona görə bəygəlinlə başladım. Baxma, burada bir işarə var ha. Bu bəygəlinlə başlayıb mahnını. İnşallah ki Allah bütün subaylərə toy qismət eləsin. Amin inşallah. Allah bütün balaları xoşbəxt eləsin. Bütün atalar, analar balalarının o toy günün xoş günün görsünlər. Amin deyirik. Siz də maşallah bu gün daha gözəlsiniz. İnşallah. Çox təşəkkür edirəm. Buyurun əyləşin. Çox sağ olun. Amma istəyirdim deyim ki... Yooo, xoşuma gəlir. Nə bilim, belə olar da. Zakir bəyin mahnı başlayan kimi necə gəldisə, Allah qorudu, yoxsa bir qəza baş verəcəkdi, gözə nəzərə gəldi. Kimsə gələndə çıxmayıb qabağınızda? Ay, çıxıb. Sən Allah, kim? Deyiləsə adamdırsa deyək. Yox, deməyək. Və biz davam edirik. Bugün daha bir özəl qonağımız var. Hamımızın çox sevdiyi, xüsusilə də yeddicalı komandasının və şəxsən mənim dünyalar qədər hörmətim olan, çox sevdiyim, çox dəyər verdiyim bir sənətkar. O hər zaman proqramımıza gələndə həm üzümüz gülür, həm keyfimiz yaxşı olur, həm gözəl musiqilər dinləyirik, ürəyimizdən keçənləri bizim qulağımıza xoş olan, ruhumuza yatan, canımıza yansıyan musiqilər dinləyirik. Çünki hal-hazırda studiyamızda Azərbaycan Respublikasının xalq artisti, prezident mükafatçısı, şöhrət ordenli Niyaməddin Musayev olacaq. Xoş gəlib!
teşekkür ederiz. Reklam fasiləsindən qayıdışımız bu gözəl ifayla oldu. Hansı rəqsdir bu? Əfsanə rəqsidir. Afiq Mərmdən və Xoşovqatlar ansamblindən dinlədik. Çox təşəkkür edirik sizə. Sponsorlarımızın təqdimatını etmə zamanıdır. Bilirsiniz ki, baş sponsorumuz Kontakton mağazalar şəbəkəsi alıcılarına hər zaman özəl kampaniyalar və sərfəli şərtlərlə olan kampaniyalar təqdim etməklə sevindirir. Kontaktomda yenə də özəl kampaniyamıza start verildi. Bu bizim həyəcanlı şeş qoşa kampaniyasıdır. Kampaniyada həm naqd, həm hissəli alışda şeş ataraq məhsul dəyərini 5, 25 və 100 faizini geri almaq imkanınız var. Bununla bitmir. Sonda şeşkoşu ataraq Volkswagen ID.4 elektro avtomobilini apara bilərsiniz. Bu maceraya siz də qoşulun. Qaliblər sırasına sizin də adınız həkk olsun, deyir kontaktom. Elə ona görə də alacaqlarınız varsa, indiyə qədər ürəyinizdən keçən bir məhsul varsa ki, onu istəyirdiniz kontaktomdan alasınız. Bax, bugünə təsadüf etsin. Çünki bu şansı dəyərləndirin ki, həm şeşkoşada indirimli kampaniyamız var, həmçinin də avtomobil qazanma şansınız var. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsi kontakt.az saytı hər zaman olduğu kimi yenə də ixtiyarınızdadır, dəyərli alıcılar. Növbəti xüsusi sponsorumuz Presence maya sabunlarıdır. Presence maya sabunlarının Care seriyasına aid Island Breeze Sun Kiss Exotic Dream çeşidləri var. Absolute seriyasına aid Team Mandarin Cotton Love çeşidləri əllərinizə bir fərahlıq, yumuşaqlıq gətirəcək, saf toxunuş bəxş edəcək və Presence maya sabunlarının antibakterial çeşidi var ki, böyüklü kişi ilə hər kəs istifadə edərsə viruslardan, mikroblardan uzaq olar. Həmçinin xatırlatmaq istəyirəm ki, provitamin Weber texnologiyası ilə hazırlanır. Presence maya sabunları kimyəvi qatqısızdır. Tərkibində dərinizə zərər verə biləcək kimyəvi maddələr yoxdur. Təşəkkür edirik. Növbəti sponsorumuz Astalanya City məkanına. Astalanya City-də möhtəşəm kampaniya. Dənizə sıfır məsafədə otel konseptli, tam təmirli, mebelli kotejlərə 3 illik faizsiz kreditlə tək şəxsiyyət vəsiqəsi ilə sahib olun. Aldığınız əmlakı icarəyə verin və ayda minimum 300 manat qazanın. Üstəlik, ilin hər fəslində bir həftə bu kotejdə istirahat etmə şansınız var. Tam təmirli kotejlər sizə 1,5 həyəti və parking yeri ilə birgə təklif olunur. Ətraflı məlumat üçün Daşınmaz əmlak bazarında ofisinə yaxınlaşın. Telefon 050-828-0707. Və növbəti sponsorumuz Çiko günə baxan tumları və çərəzləridir. Sarı qablaşdırmalı qara ildırım. Bu ad və bu dad hər kəsə bəllidir. Düşünürəm ki, dadına baxmayan qalmayıb. Yox, əgər hələ də qalıbsa, o zaman böyük marketlərdən, məhəllənizdə yaşadığınız məkana yaxın kiçik mağazalardan əldə etməyə çalışın. Bircə soruşun, sarı qablaşdırmalı qara ildırım paketi varmı? Düşünəcəksiniz, niyə məhz bunun üzərində dururuq. Çünki bu dənələr bir özəldir. Alıcını çərəz sevənləri sevindirmək üçün, onlara ləzzətin əsl dadını bildirmək üçün ləzzətin adıdır, dadıdır Çiko. Təşəkkür edirik sponsorlarımıza. Və mən istəyirəm ki, Niyamətdin müəllimi də salamlayaq. Çünki Niyamətdin müəllim gəldi verilişə və ifası ilə başladı. Biz reklam fasiləsinə keçdik. Xoş gəlmişsiniz, dəyərli sənətkarımız. Var olun. Həmişə gözünüzdə yeriniz var. Necəsiz? Çox sağ olun. Diqqətsə görə Təşəkkür edirəm ki, bu günləri Zahidin ad gününə görə bura dəvət olunmuşam. Bəzənib gəlmişik. Bəzənib gəlmişik. Doğrudan bəzənib gəlmişik. Ən gözəl bizim deməli, sözün deməyik, xalq tərəfindən sevilən, doğrudan da illərlə bu sənətdə əməkdar artistdir. Xalq sevir, istəyir. Onunla bir Zakir müəllimlə bir yerdə olmamız Nə qədər güzəldir. Allah sizə can sağlığı. Asambuldakı həməşəki kimi fəal və gözəl asambuldur. Çox-çox təşəkkür edirik. Sizin olmağınız bizim hamımız üçün çox gözəldir. Və təşəkkür edirik. Allah sizə can sağlığı versin. Həmişə də bax, özəl günlərimizdə, xoş günlərdə, məclislərdə, tədbirlərdə, belə deyək də, kim istəyirsə onun yaracılıq gecəsi olsun, bayram olsun, şənliyi olsun, daha belə samballı, hörmətli olsun, deyir ki, Niyamətdin müəllim gəlsin də, nə olar müəllimli o həmin efirə. Zahid də gəlmir, gələndə də bax, belə gəlir. Ad gününə özəl, özü də necə hazırlanmış. Bu arada Zahid Qubadlıya hədiyələrimiz var. Söyləmişdim ki, bugün sürprizlər olacaq. Aytaç zəhmət olmasa təqdimatı mənə et. Kiminlə? Təbriklərimizə başlayacaq. Bəli, mən istəyirəm ki, bu təbriki hal-hazırda hamılıqla bir yerdə dinləyək. İndi bir səs eşidəcəyik və o səsin sahibəsi
hamımızın sevimlisidir. Bütün Azərbaycanın, artıq deyərdim ki, Azərbaycandan kənarda da, qardaş ölkədə də onun mahları, musiqiləri çox sevilir. Özü, öz şıltaqlığı, dəsti xətti, sənətə olan sevgisi və sənət fədaisi olmağı bu qaçılmazdır. Bilirəm ki, Zahid bilib biraz nostaljiyə gedəcək, biraz keçmişə gedəcək. Çünki bir ailə bağı var ortada. Bəlkə də çoxlarınız bunu bilmirdi. Hətta ki, mən özüm də bilmirdim. İki gün öncə mənə bir zəng gəldi. Baxdım, ay, bu çox dəyərli bizim əzizimiz, sevimlimiz, sənətkarımız. Sözün həqiqi mənasında bu ad da, bu titul da ona yaraşır. Mənə dedi ki, filan gün bəs sizdə Zahid qonaqdır, mən çox təəssüf ki, iştirak eləyə bilmirəm. Hansı ki, aylarla gözləyirik, zaman gözləyirik ki, o efirlərə gəlsin. Çünki konsertlər, tədbirlər alınmır. Və çox istəyirəm olmaq, amma təəssüf olsun ki, çəkilişlərim var, proqramlarım var, ola bilməyəcəm. Amma mənim və mənim ailəmin çox sevimlisidir deyə mən təbrik etmək istəyirəm. Hal-hazırda təbrik mesajı ilə Azərbaycan Respublikasının xalq artisti Röyanı dinləyəcəyik. Bir alqışlayaq. Hər birinizi salamlayıram. Çox istərdim orada olmaq. Zahid bəy, mən atamın, mənim, ailəmizin, bizim, hər birimizin sevimlisidir. Hər zaman hörmətlə adını çəkdik, hər zaman izlədik. Və çox istərdim ki, orada olum. Amma biz Elnur, mən İstanbula uçuruq, çünki sabah artıq yeni diskdən olan təzə mahnılardan birinin klipi çəkilir. Ona görə mən sizin hamınızı öpürəm. Zahid müəllimi təbrik eləyirəm, onu sevənləri təbrik eləyirəm. İnşallah bir gün ayrıca birlikdə bu ad gününü keçirdərik. Hər kəsə təşəkkürlər və mən getdim. Sağ salamat getdin. Artıq bir neçə dəqiqə öncə təyyarəyə çatdı Röya. Ona görə də dedi ki, eşcür almır, yoxsa biz canlı bağlantı edəcəkdik. Dedi, Salim, eşcür alınmır, belə olsun. Röya, uğurlar arzuluyuruq sənə. Sağlam ol, Allah əmanət ol, sağ salamat get, gəl. İnşallah bu ad gününü, yəni ki, Röyanı dediyi kimi sonra bir yerdə qeyd eləyəcəyik, dedi. Çox təşəkkür edirəm Röya xanıma. Onun atası Yaqub müəllim. Bəli, bu Yaqub müəllimin xüsusilə arzusu olub. Yaqub müəllimi buradan salamlayırıq. Allah ona sağlıqlı ömür nəsib etsin inşallah. Bəli, yəni o qədər mənim üçün bu xoş oldu ki, bu zəng. Nəyə görə Röya xanımı yəni sevmək yoxdur, bunu hamımız bilirik. Həqiqətən nə yaxşı Azərbaycanın belə bir ulduzu var. Mən bununla fərəh görürəm, yəni şəxsən öz adıma deyəni fəxr edirəm ki, yəni Azərbaycanın da bir sözün, yəni o səviyyədə, yəni dünya arenasına çıxa biləcək bir, yəni bir ulduzu var. Röya xanıma çox sağ ol deyirəm, həmişə var olsun. Röya xanım həqiqətən həmi çox gözəl insandır, həmi çox böyük qəlbli bir insandır. Yuxda ürəklidir, hər kəsə zaman vaxt ayırır, diqqət göstərir. Tamam, başqa bir təbiətdə bir insandır, Allah ona həmişə var eləsin. Hələ qonaqlarımız var, sürprizlərimiz var. Kimlər olacaq, birazdan görəcəksiniz. Ola bilməyəcəm
ömre peşiman olabilmez. Ay aman aman, ay aman. We'll be right back.
Çok teşekkür ederiz. Çok minnettarız. Her şey güzel gelirdi. Size ne olmuştu? Nihamettin müəllimine Allah can sağlığı versin. Amin. Bu güzel nəğme Nihamettin müəllimin bəstəsidir. Süleyman Rüstəmin sözlerine yazılıb. Çok çok sevilen. İllərdir bu nəğme oxunur. Artık halk mahnısına çevrilib sanki. Yani, yani bizim musiqimizde bu mahnı xüsusi yeri var. Hara geçti zaten? Buyur. Deyirim, hara geçti. Ben size getiririm. Allah can sağlığı versin. Çok sağ olun. Çok teşekkür ederim. Gülden elbette gülden çok güzelsin. Eziyet çekmişsiniz. Ama sadece... Ne güzel güllerdi bunlar benim. Vay, hardan bilirdiniz bugün böyle kırmızı giyin? Mende hissetme kabiliyeti var da yani. Çok çok teşekkür ederim size. Çok minnettarım. Buyurun. Türkler demiş çok naziksiz, çok dikkatlisiz. Teşekkür ederiz. Ve hem hediye almayı sever, hem de hediye vermeyi sever. Merhaba, biz de hediye veririz yolsuzluk konaklarımıza. Çok teşekkür ederim sponsorlarımıza. Çünkü onların sayesinde de bu baş sponsorumuz Kontakto Mağazalar Şöbəkəsindən. Şeşkoşa heyecanı var bilirsiniz. Yine de Şeşkoşa heyecanıyla geri döndü kampanyamız. Kampanyada hem nakt hem hisseli alışta şeş atarak məhsul değerinin 5, 25 ve 100%'ni geri almak imkanınız var. Bununla bitmir. Sonunda Şeşkoşa atarak Volkswagen ID.4 elektro avtomobilini elde edebilirsiniz. Bu şansınızı kaçırmayın. Qalibler sırasına adınızı yazdırın ve en önemlisi odur ki bir güzel avtomobile sahip olursunuz. Həmçinin de ürəyinizdən keçən əşyalar indiyə qədər alabilmədiklerinizi endirimli kampaniyayla elde edirsiniz. Etraflı məlumat için ulduz 6060 kısa nömrəsi kontakt.az saytı her zamanki kimi aktivdir ixtiyarınızdadır. Növbəti xüsusi sponsorumuz Prusens May sabunlarıdır. Prusens May sabunlarının Care seriyasında fərqli çeşitleriyle heyrətamiz qoxusuyla yadda qalan ve insanları xoş əhval ruhu bəxş edən Prusens maya sabunları ve Prusens'in antibakterial çeşidiyle ellerinizi bakteri ve mikroblardan koruyabilirsiniz. Prusens maya sabunları provitamin B1 texnologiyasıyla hazırlanır. Tərkibinde derinize zarar verebilecek kimyevi maddeler yoktur. Rahatlıkla herkes ellerini Prusens'le yaxşı-yaxşı yusun ki, sağlamlığını da korusun. Ve növbəti sponsorumuz Nur Çörək'dir. Nur Çörək aparat texnologiyasıyla hazırlanır. Unun 70% önceden 3 saat ərzində acıtmaya koyulur. Bu acıtma prosesinde təbii turşular yaranır ki, bu da mövbe bağırsaq sistemində həzmin güzel getməsinə nəticədə gətirib çıxarır. Ən əsası isə çörəyi siz yeyəndə sanki belə şişkinlik kimi, ağırlaşmış kimi bir hisslər yaşamırsınız. Bu ona görədir ki, acıtma texnologiyası sayəsində mayadan, yəni drojdan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumşaq qalması üçün aparat texnologiyası ilə hazırlanan Nur çörəyə mütəxəssislər 4 saat 20 dəqiqə sevgi ilə əmək sərf edirlər və məhz bu texnologiya hesabına çörək tam bişir daxilindeki temperatur 99-100 dereceye kimi çatdırılır ki, zavodun müasir standartlara cevap veren laboratoriyası ham mal ve hazır məhsulun keyfiyyətinə xüsusi nəzarət edir. Teşekkür ederek Nur çörəyə ve artık akşam saatinde pişmiş isti çörəyimiz de masamızda da qonaqlarımıza hediye geldi. Nuş olsun size. Çiko sponsorumuzdan güzel sarı qablaşdırmalı, ləzzətli çerezimiz var ki, bu da sarı qablaşdırmalı qara ildırımdır. Dadına baxarsınız. Bir de bizim əziz dostlarımız, uzun müddətdir biz onlarla çalışırıq. Yerli brendimiz olmaqla yanaşı, həmçinin də Azərbaycanın ən gözəl ətirlərindən biridir. Çünki İdə parfümlü özel kolleksiyalar var. Hər fəslə uyğun da sizi heyran edə biləcək ətirlər var ki, İdə parfümdən da hədiyələriniz. Və bizim bir təbrikimiz də var. Bugün İsmailın doğum günüdür. 19 yaşı tamam olur. Bütün aile üzvləri ve bizim Elmar Bey de onu ürəkdən təbrik edir. İsmail Bey, doğum gününüz mübarək olsun. Gəncliyinizin en güzel çağındasınız. Biz size bol şans, uğurlar ve sağlıklı ömür arzuluyoruz. Bütün arzularınız Çin olsun inşallah. Teşekkür ederim. Sonda saçlarıma göre bugün kaftandan benim çok sevimli, çok değerli Günelime, Günel Abdullayeva ellerin dert görmesin. Gözelim bu güzel saç düzümüne göre, bakımıma göre Günel'e teşekkürümü bildiririm. Bir de Bright Boutique'a teşekkür edeceğim. Bright Boutique zövqlü, fərqli, sizi seçen ve fərqləndirən geyimlerle her zaman güzel ve şık olabilirsiniz, aziz hanımlar. Teşekkür ederim. Sonda Afiq müəllim ve Xoşovqatlara da minnettarıq. Nihamettin müəllimin ifasıyla tamamlayacağız bugünkü programımızı. Bir de lezzete bizden teşekkür olsun. Çünkü ağız dadımız lezzet tadına uyğundur. Lezzet İradə xanımın rehberliğiyle her zaman peşekar iş ortaya rəsəyə çıxaran möhtəşəm bir kollektiv işini bilen, bacaran, həqiqətən də lezzet bəxş edən bir kollektivdir. Teşekkür ederim dostlar size. Mən sizinle sağollaşıram. Sağlıkla kalın. Özünüzü yaxşı baxın. Unutmayın, hayatta her şeyden önce sağlık gelir.